Telefon nömrəsi ilə bir şəxsin bütün şəxsi məlumatlarını, sosial medialarını tapmaq əslində çox asandır. Bunu tapmaqdan ötürü heç kompüterdə xüsusi proqramlara da ehtiyac yoxdur. Lazım olan sadəcə Google konsolun belə bir terminalı var, budur. Burada biz Docker istifadə edəcəyik. Docker'dan öncəliklə lazım olan paketi çəkirik. Çəkdikdən sonra Docker'la işə salırıq. Mən nümunə olaraq şəxsi telefonumu istifadə edirəm və startı bastığım anda sosial medialara linki və məsəl üçün sonuncuya klikləyək. Mənim Google-da olan iş elanımı çıxartdı. Və sair və ilaxır. Yəni bu şəkildə əslində bir adamın bütün şəxsi məlumatlarını tapmaq belə asandır. Kiber təhlükəsizlik dərslərini isə ederson.com-dan əldə eləyə bilərsiniz.